Oğlum 11-ci sinifdə oxuyur, 176-da. Və orada bütün uşaqlardan, şagirdlərdən ağciyərlərin rentgeni istəyə bilirlər. Fluoqrafiyanı. Və o balaca bir bildiriş də yazıb göndəriblər bir vərəqdə. Mən də yaxındakı eksperimental balinsaya getdim. Orada dedilər ki, bəs siz rayon uçotda olduğu üçün Respublikanski balnitsaya yaxınlaşın, poliklinikaya. Mən də getdim Respublikanski balnitsaya bugün. Orada rentgen otağı bağlı idi. Mən də gözlədim, dedilər ki, həkim yoxdur, eləmir fluoqrafiya. Mən də biraz gözləyəndən sonra Medistra çıxdı içəridən. Mən də bu medistranı gördüm. İçəridə bir həkim də oturub. Girdim içəri. Dedim ki, bəs xanım, məni məktəbdən göndərişlə yollayıblar. Uşağıma fluoqrafiya eləyin. Bu dedi ki, eləmirəm. Dedim, niyə? Dedi, sadəcə eləmirəm, çıx bayıra. Və başladım çıxardıb telefonumu videoya çəkməyə. Və niyəsini hələ də başa salmadılar. Ya pul istəyirlər, ya İləmir, niyə iləmir? İş vaxtı da bitməmişdi, saat 2 idi, 3-ə işləmişdi, deyim, abed vaxtı da deyildi. İçəridə xəstə də yox idi. Məni görəndən sonra çəkirəm, yalandan çıxartdı bir vərəq, guya nə isə yazır. O da yalandan. Həkimlərin bu qədər vicdansız, bu qədər qeyrətsiz, haqsızlıq, hara gedir bu? Dövlət, mənim başım çıxmır. Bəs hara müraciət eləyim? Fluoqrafiya eləmir. Bəsdirində insanlığınız olsun. Deyirsiniz ki, rayonda uçaqda olmalıyam. Rayonda da uçaqdayam. Gəlmişəm bura. İmkan verin, cavab yazdırır xəstəyə. İmkan verirəm mən sizə. Deyirəm ki, uşağa fluoqrafiya eləyəcəksin. Mən sizdən cavab gözləyirəm. Mən bu videonu gedəcəm Səhiyyə Nazirinə. Mən axı rayondan gəlmişəm. Mən bir fluoqrafiya üçün uşağa napravleni verilib. Buradan rayona gedim. Cavab yazın, ağır xəstəyə cavab yazın. Ağır, heç bir xəstə yoxdur. Sadəcə kağız qoyub qabağımda. Heç bir xəstə yoxdur. Bunlar həkimlər oturub. Kapı da içərdən bağlayıb oturublar. Mən cavab yazıram xəstəyə. Çıxın bayra. Mən cavab yazıram xəstəyə. Mən burada uca yarım saat durmuşam. Mən cavab yazıram. Mən cavab yazıram. Yaz qutar, sonra elə də fluoqrafiya. Niyə eləmirsiniz? Mən sizlə bağlı. Siz niyə fluoqrafiya eləmirsiniz? Mən xarç edirəm, çıxın bayra. Niyə siz fluoqrafiya eləmirsiniz? Mənə cavab verin. Çıxın bayra. Mənə cavab verin, siz niyə fluoqrafiya eləmirsiniz? Yox, mən Ali savadlı adamam. Ona görə tələb edirəm ki, sizdən mən bura gəlməliyim. Mən hansı həkimin yanına gedim, napravleni alır. Və niyə siz fluoqrafiya eləmirsiniz? Bizim xəstəxanaya napravleni gətirin. Hardan gətirin? Mənə cavab verin. Kimdən gətirib? Napravleni əlimdədir, məktəbdən verilən. Bizim xəstəxanaya napravleni gətirin. Başqa yaşayıram rayonla. Başqa poliklinik gedirəm, deyirəm ki, deyirlər ki, bura gedin, Respublikanski. Bizim xəstəxanaya napravleni gətirin. Başqa yaşayıram rayonla. Başqa poliklinik gedirəm, deyirəm ki, deyirlər ki, bura gedin, Respublikanski. Bura da gəlirəm, burada da eləmirlər. Mənə cavab verin. Niyə eləmirsiniz fluoqrafiya uşağa? Ağır xəstəyə cavab yazın. Çıxın.